Hər kəsə salam. Bu gün sizə dünyanın ən varlı insanları barədə da danışacağam. Siyahatada bu vaxta qədər yaşamış, adını belə eşitmədiyiniz şəxsiyyətlər yer alıb. Hazırsınızsa, əvvəlcə kanala abunə olub dəstəyinizi göstərin. İndi isə başlayaq. 2-ci Basil, sərvəti 169.4 milyard dollar. 2-ci Basil Makedoniyalı İskəndərin nəsdindən olan Bizans imperatoru idi. 976-cı ildən 1025-ci ilə qədər hökmranlıq edib. Basilin hakimiyyəti dövründə Bizans Bolqarstanı ilhaq etdi və ərazisini böyük ölçüdə genişləndirdi. Ancaq Basil özündən sonra heç bir varis qoymadı və imperiya əllik illə ərzində dağıldı. Marcus Licinius Crassus. Sərvəti 169.8 milyard dollardır. Təxminən Ramzdan əvvəl 115-53-cü illərdə yaşamış Roma sərkərdəsi və siyasətçisidir. Crassus var dövlətini əsasən Roma düşmənlərinin, yəni vətən xainlərinin evlərini ucuz qiymətə alması, qul ticarəti və gümüş mədən sənayisə hesabına qazanıb. O təkcə iş adamı deyildi. Biznesini genişləndirmək üçün öz gücündən də istifadə etməyi bacarırdı. O vaxtlar Romada tez-tez yanğınlar baş verirdi. Bu iş üçün Crassus yüksək ixtisaslı inşaatçılardan ibarət bir dəstəyə sahib idi. Belə fəlakətlər zamanı Marcus yanan evləri və onlara bitişik olanları satın alırdı. Təbii ki, ucuz qiymətə. Müqavilə başa çatan kimi inşaatçılar alovlu evi sökürdülər ki, digər evlərə ziyan vurmasınlar. Beləliklə Marcus Romada daşınmaz əmlakçılarının sahibi oldu. Henry Ford sərvəti 188.1 milyard dollar. Siyahının ən məşhur üzvü. Fordu tanımayan yoxdur. Çünki o Adını avtomobil sənayesinə qızıl hərflərlə yazdırıb. Fermer ailəsində böyüyən Henry bütün həyatını tarlalarda keçirməli olmadığını çox tez başa düşdü. Uşaqlıqda mühəndisliyə marağı olan Ford bu işin daləcə getdi. 16 yaşında fabrikdə mexanik kimi işləməyə başladı. Ford 28 yaşında Thomas Edisonun şirkətində işə düşəlir və burada mühərriklə iş təcrübələrini keçirir. Henry 36 yaşında olanda Detroit Avtomobil Company adlanan ilk avtomobil şirkətini qurur və 2 il sonra iflas edir. Sonra ortağı Leland ilə birlikdə yeni şirkətin əsasını qoyur. Ancaq aralarında yaşanan mübahisə parçalanma ilə nəticələnir. Leland öz şirkətini Cadillac adlandırırdı. Henry Fordun şirkəti də uğur qazandı. Dodge qardaşlarının investisiyaları ona çox kömək etdi. Ford avtomobil sənayesini genişləndirən şəxs kimi tarixə düşdü. Andrew Mellon, sərvəti 188.8 18 milyard dollar. Bu sərvətə sahib olanda onun 80 yaşı var idi. Andrew Mellon məşhur Pittsburgh bankiri Thomas Mellonun oğludur. 17 yaşında Andrew artıq işləməyə başlamış, ilk ağac emalı biznesini açmışdı. 10 il ərzində o atasının bankına rəhbərlik edib. Bundan əlavə neft, polad və gəmi qayırma ilə bağlı şirkətlərin səhmdarı olub. 1921-ci ildə Amerika Birləşmiş Ştatları prezidenti Warren Harding Mellonun maliyyə naziri təyin etdi. Bundan əlavə o vergi dərəcəsini azaltmağa, federal xərcləri azaltmağa və bununla da federal gəlirləri artırmağa nail oldu. Osman Əlixan, sərvəti 210.8 milyard dollar. Sərvətə sahib olanda onun 50 yaşı var idi. Osman Əli Xan Hindistan tərəfindən işğal olunmamışdan əvvəl Heydərəbad və Berar krallığının hökmədarı idi. O, xalqın maariflənməsi, elmin və quruculuğun təbliqi ilə ciddi məşğul olan xeyirxah rəhbər idi. İbtidai təhsil bütün vətəndaşlar üçün məcburi, kasıblar üçün isə pulsuz etmişdi. Osman Əli Xan 37 yaşında qonyazlığa dəmir yolu və elektrik gətirdi. 1937-ci ildə o dünyanın ən zəngin adamı kimi Time jurnalının üz qabığına çıxdı. William Henry Vanderbilt. Sərvəti 231.6 milyard dollar. Sərvətə sahib olanda onun 64 yaşı var idi. William Henry Vanderbilt-i şanslı insan hesab etməyə olarlar. Çünki o biznesə sıfırdan başlamışdı. Atası Cornelius Vanderbilt-dən 100 milyon dollar miras qalmışdı. Atasının işə yaramaz axmaq adlandırdığı William isə pul imperiyasını genişləndirməyə bacardı. Atası öldükdən 9 il sonra bu sərvəti 2 qat artıra bildi. Onun biznesi əsasən dəmir yolu üzərində qurulmuşdu. 1885-ci ildə William öləndə dünyanın ən varlı adamı idi. Çar II Nikolay sərvəti 235 milyard dollar. Bu sərvətə sahib olanda onun 49 yaşı var idi. 1894-cü ildən 1917-ci il inqilabına qədər Rusiya imperiyasını idarə edib. Onun hakimiyyəti bir sıra məqamlarla yadda qaldı. Rusiyada antisemitizm əhval-ruyusunun artması, Rusiya-Yaponiya müharibəsindəki məğlubiyyət, böyük inqilab. Eləcə də Rasputinin sirli həyatı və imperiya təsiri bunlardan bir neçəsidir. Yəqin ki, Nikolaya taxta görən insanlar onun dünyanın 3-cü ən varlı insanı olduğundan xəbərsiz idi. Bu qədər var dövlət isə ona sadəcə miras yolu ilə keçib. Endrew Carnegie sərvəti 298.3 milyard dollardır. Endrew Carnegie uşaq çıq Şotlandiyadan Amerika Birləşmiş Ştatlarına köçüb. 13 yaşında toxuculuq fabrikində işləməyə başlayıb. Endrew həftədə 6 gün, gündə isə 12 saat işləyirdi. Bunun müqabilində isə gündəlik 2 dollar qazanırdı. 16 yaşında Carnegie telegraf operatoru kimi işə düşəlir. Bundan sonra Pennsylvania dəmir yol şirkətinin rəhbəri Thomas Scottun şəxsi köməkçisi olur. Orda dəmir yolu işi haqqında çox şey öyrənir. 24 yaşlı Andrew artıq Thomas Scottun yerini tutur və sərmayəçilik planlarını reallaşdırmağa başlayır. Andrew 20 yaşına çatanda anasının evini girov qoyur və ilk sərmayəsini edir. O, ekspres şirkətinə 500 dollar sərmayə qoyur. Ardınca Carnegie başqa şirkətlərə də investisiya qoymağa başlayır. Onların əşxəriyətli isə dəmir yolu biznesi ilə bağlı idi. Bununla da 30 yaşına qədər onun səhəm portfeli genişlənir. Artıq onların arasında neft şirkətləri də var idi. Bundan əlavə o gəmləcilik şirkətlərinə də aktiv investisiya qoyurdu. Lakin Endrie-yə əsas gəliri polad istehsalı gətirdi. 1880-ci illərdə dəmir yolu reisləri və Carnegie üçün daha az əhəmiyyət kəsb edən polad fabriki qururdu. 1889-cu ildə Carnegie Holdingi Amerikanın polad istehsalı bazarında ən böyük kompaniya olan Carnegie Steel-də birləşdirdi. 20-ci əsrin başlanğıcında Carnegie Steel-in illik gəliri 40 milyon dollara bərabər idi. Bu gəlirdə Carnegie-nin şəxsi payı isə 25 milyon dollar idi. 1901-ci ildə 66 yaşında Carnegie təqaüdə çıxdı və Carnegie Steel-i John Morgan-a 450 milyon dollara satdı. Endüstri Carnegie təkdə böyük iş adamı deyil, həm də xeyriyyəçi kimi tanınırdı. 1889-cu ildə o, sərvətin başqalarının rifahını yaxşılaşdırma və bununla da bütün cəmiyyəti zənginləşdirmək üçün bölüşdürülməsi lazım olduğunu iddia etdiyi məşhur rifah inclisi essesini yazdı. Endrü Karniqi xeyri işlərinə sərvətinin 90%-ni xərcləyib. Maarifçiliyə qoyduğu pul da çox böyükdür. Amerika Birləşmiş Ştatları, Böyük Britaniya və Avstraliyada Karniqin vəsaiti ilə 2509 kitabxana yaradıldı. Hazırda Amerikalıların 40%-i biliklərini Karniqin kitabxanalarında artırırlar. Onun özü isə kitabxanaların müqəddəs qəyyumu titulunu daşıyır. Dünya tarixinin ən varlı insanları siyasətinə başlanğıc edənsə, John Rockefellerdir. Sərvəti 318 milyard dollar olmuşdu. Bu sərvətə sahib olanda onun 74 yaşı var idi. John Rockefellerin gənc olaran iki arzusu olub. 100 min dollar qazanmaq və 100 il yaşamaq. 98 il yaşayan milyarder daha çox ömür sürmək üçün hər şey etdi. Lakin acəl Onun bu arzusunu ürəyində qoydu. Rockefeller kasıb bir ailədən anadan olub. Atası Böyük Bill ləqəbi ilə tanınan William Avery Rockefeller vaxtının çox hissəsini ağrılıqdan necə qaçmaq barədə düşünən cəsur bir insan idi. Dindar Xristiyan olan anası Eliza oğluna Tanrıya inam və çalışmaq istəyə həvəsləyib. John iş həyatına sadə mühasib kimi başlayıb. Sonra öz kiçik biznesini qurub və dünyanın ən böyük neft şirkətinin Standard Oilun yaradıcısı olub. Onun şirkəti Amerika Birləşmiş Ştatları tarixində ən böyük monopolya kimi tarixə düşüb. Standard Oil Amerikada emal olunmuş neftin 90%-nə sahib idi. 1911-ci ildə qəbul olunan anti-inhisarlaşma aktı sayəsində Standard Oil 34 müstəqil şirkətə bölündü. Ancaq bunlara nəzarət Rockefellerlərinin əlində idi. Məsələ budur ki, Standard Oil-in bölünməsi onun sərvətini 2 qat artırdı. John hər zaman gəlirlərinin 10%-ni kilsəyə bağışlayıb. Bundan əlavə o, xeyriyyəçilik fəaliyyətlərində də fəal iştirak edib. George Felder xeyriyyə fonda hələ də yaxşı işlər görür.